İkinci Şəhidlər Xiyabanına bağlanırıq. Əməkdaşımız Əntiqə Fərəcova bizimlə birbaşa bağlantıdadır. Salam Əntiqə, buyur, biz səni eşidirik, sözü sənə ötürürük. Bəli, bu günləri şəhidlərimizi anırıq. 27 sentyabr məhz böyük qələbəmizin, zəfər yolumuzun başlanğıcıdır. Hansı ki, bu tarixlə qürur duyduğumuz bir çox qələbələr qazandıq. Şəhidlər xiyabanındayıq, çox böyük izdiham var. Böyükdən kiçiyə hər kəs bugün şəhidlərini yad edir. Onlar bizim canımızdan bir parçadır. Onları biz unutmuruq, hər zaman qəlbimizdə yaşadırıq. Eyni zamanda qələbələrimizin memarları olan qazilərimiz buradadır. Və biz istəyirik ki, onların da fikirlərini öyrənək. Zəhmət olmasa özünüzü təqdim edin. İkinci Vətən Müharibəsi qazisi Əliyev İlqar Xanlar oğlu Lənkəran könüllüsüyəm və hal-hazırda da ikinci fəxri xiyabana Lənkərandan təklif buyurub gəlmişəm. Gəlməyimdə də məqsəd burada döyüş yoldaşlarım, çiyin bətçiyin döyüşdüyüm, əzizlərim, döyüş yoldaşlarım, fərqi yoxdur, məndən eyni hərbiçisi olsun və yaxud olmasın, hamımız eyni istiqamətdə döyüşmüşük, gəlmişəm onları ziyarət etmək. Dünən artıq Lənkəran şəhidlərini ziyarət edib və bugünkü planımda ikinci fəxri xiyaban idi. 27 sentyabr Azərbaycan Respublikasında anılmış bir gündür, yadda qalan bir gündür. Bugünkü gün heç vaxt unudulmamalıdır. Necə vətənin sərhəddən başlayacağı, vətənpərvərliyin məktəbdən başlayacağıdırsa, bu günlər artıq məktəblərdə keçirilir. Və 8 noyabr qarşıdan gəlir zəfər günü. Bugün bizim kədərli günümüzdür, 8 noyabr bizim sevincək günümüzdür. Şəhidlərimizə Allah rəhmət eləsin. Şəhid analarına, şəhid atalarına, şəhid bacılarına, şəhid ailələrinə, şəhid körpələrinə buradan deyirəm, bəzən bizlər sevinir, bizim bu sevincimizi bağışlasınlar. Bizim bu sevincimizi bağışlasınlar, biz zəfərimizlə sevinirik, amma şəhidlərimizi görəndə kədərlənirik. Burada bu zəfərin, bu qalibiyyətin əldə edilməsinə Azərbaycan Respublikasının silahlı qüvvələrinin ən kiçik əsgərindən ən böyük zabitinə qədər və başda Azərbaycan Respublikasının prezidenti, möhtərəm silahlı qüvvələrin Ali Baş Komandanı, cənab prezidentimiz İlham Əliyevin böyük ağıllı siyasəti və ağıllı addımları oldu. Bunun üçün də Azərbaycan xalqına bugünkü günlə bağlı baş sağlığı verirəm. Amma bir də deyirəm, başınızı dik tutun Azərbaycanlılar. Artıq Qarabağımız azaddır. Biz dünyada qalib Azərbaycan kimi tanınmışıq. Bəli, bugün bizim qürur günümüzdür, çatdıracaqlarımız. Bunlarda gördüyünüz kimi izdiham var. Gəlib gedən ard-arası kəsilmir. Xalq bugün şəhidini yad edir. Təkcə bugün yox, hər gün yad edir. Söz yenidən sizdədir. Buyurun. Təşəkkür edirik əməkdaşımız Əntiqə Fərəcova bizə 2-ci Şəhidlər Xiyabanından bağlantı vasitəsilə məlumatları çatdırdı.